Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün Dünyaya Baxışda izləyəcəksiniz. İran Azərbaycanı şəhərlərində kütləvi etiraz aksiyaları. Avropa İttifaqı Türkiyəni tənqid edib. Prezident Barack Obama tərəfdarlarını siyasətlə məşğul olmağa çağırıb. Dünən İranın bir çox azərbaycanlılar yaşayan şəhərlərində polislərin müdaxiləsi ilə müşayiət olunan kütləvi nümayişlərdən sonra bugün də aksiyaların davam etdiyi bildirilir. İlk aksiyanın Təbriz Universitetində keçildiyinə dair məlumat daxil olub. Tələbələr Azərbaycan əyilməz, Türkün beli bükülməz, haray haray mən Türkəm. Azərbaycan var olsun, istəməyən kör olsun kimi şüarlar səsləndiriblər. İranın ayrı-seçkilik siyasətinə etiraz edən nümayişçilər bu günlərdə İran Dövlət Televiziyasında yayımlanan proqramda türklərin təhqir olunduğunu bildirib. Təbriz Universitetindən sonra Urmiyə Universiteti, Təbrizin Milli Universiteti, eləcə də Şəhid Mədəni Universiteti, bundan başqa Zəncəb və Marağa Universitetlərində də etirazlar qeydə alınıb. Aksiyaların hazırda da davam etdiyi və bəzi şəhərlərdə insanların qarşıdakı saatlarda küçələrə çıxacağı gözlənilir. Urmiya şəhərində tələbələrin tələblərinə əsasən şəhərin millət vəkili Cavad Cahangirzadə etirazçıların suallarını cavablandırıb. Marağa Universitetində isə tələbələr imza kampaniyasına başlayıb. Kampaniya türklərə qarşı ayrı-seçkiliyə son qoyulması və türk dilinin rəsmi dil olmasını tələb edib. Dünən Təbriz, Urmiya, Sulduz, Ərdəbil, Marağa, Xoy, Tehran və başqa şəhərlərdə keçirilən kütləvi aksiyalarda haray, haray mən Türkəm, irqçiliyə son qoyun, Azərbaycan milləti çəkəməz bu zilləti kimi şüarlar səsləndiriblər. Güneyli fəallarına Amerikanın səsinə verdiyi məlumata görə dünənki aksiyalar zamanı polis nümayişlərə müdaxilə edib. Xüsusilə Ərdəbil və Təbriz şəhərlərində polislə qarşıdurma zamanı yaralanlar olub. Cümə günü noyabrın 6-sında İran televiziyasının 2-ci kanalında yayınlanan Fitilə adlı televiziya komediyasında diş fırçası ilə tualet fırçası arasındakı fərqi bilməyən, dişlərini tualet fırçası ilə fırçaladığı üçün ağzı qoxuyan bir türk uşağı təsvir edilir. Komediya fars dilində olsa da bəzi bölümlərində türkçə diyaloglar da yer alır. Avropa Birliyi bugün Türkiyəni tənqid edərək ölkədə demokratiya standartlarında çatışmamazlıq, ifadə və toplaşma azadlıqlarında geriləmə olduğunu bildirib. Türkiyənin Avropa İttifaqına mümkün üzvlüyü ilə bağlı hesabat bu ayın əvvəlində parlament seçkilərində Prezident Rəcəb Tayyip Ərdoğanın partiyasının qalib gəlməsindən sonra açıqlanıb. Avropa İttifaqının hesabatında Türkiyənin bloka daxil olmasına hələ də maraq göstərdiyi, lakin bəzi əsas qanunvericilik aktlarının Avropa standartlarına qarşı olduğunu bildirilib. Birlik ölkədə məhkəmələrin müstəqilliyinin zəifləməsi və jurnalistlərə qarşı təzyiqlər və hədə qorxu kampaniyasını vurğulayıb. Hesabatda eləcə də Türkiyədə baş verən zorakılıqlara son qoyulacağına ümid ifadə edilib. Dünyaya Baxış web xəbər bültenini izləyirsiniz. ABŞ Prezidenti Barack Obama 2017-ci ildə Ağ Evi tərk edəndən sonra da siyasət və ictimai məsələlərlə məşğul olacağına söz verib. Bazar ertəsi Vaşinqtonda Organizing for Action qrupunun üzvləri qarşısında çıxış edən Barack Obama adi vətəndaş kimi demokratiyadakı ən mühüm vəzifəni icra edəcəyini deyib. Obama prezidentliyi dövründə bir sıra nailiyyətlərdən söz açıb ki, bunlara bərpa olunan iqtisadiyyat, səhiyyə islahatı, eləcə də Keystone XL neft boru kəmərinin ləğvi daxildir. Organizing for Action yerli ictimaiyyə dəstək qrupudur. Qrup, Barack Obamanın 2008 və 2012-ci ildə uğurlu prezident seçki kampaniyası dövründə inkişaf edib. Avstraliyaya məxsus adada mühacirlərin saxlanıldığı nəzarət mərkəzində bir İranlının ölümündən sonra baş qaldıran etiraz aksiyası dayanıb. Etirazçılar Hind okeanının cənubunda yerləşən Milad adasındakı nəzarət mərkəzində bir neçə yanğın törədərək gözətçilər və mərkəzin işçilərinin mərkəzi tərk etməyə vadar etdikdən sonra Avstraliya rəsmiləri oraya polis qüvvələri göndərib. Mühacirət departamentinin rəsmiləri bildirir ki, etirazçılarla razılıq əldə edildikdən sonra polis mərkəzə nəzarəti geri alıb. Lakin departament əlavə edib ki, polis barikadalar quraraq silahdan istifadə etməklə təhdid edən bir qrup etirazçıya qarşı gücdən istifadə etməli olub. Həyat üçün təhlükə qeydə alınmasa da 5 etirazçı aldığı zədələrdən müalicə olunur.
Etiraz aksiyasına mərkəzdə saxlanan bir İranlının cəsədinin şənbə günü qayalıq ərazidə aşkar edilməsi səbəb olub. Onun bir gün əvvəl mərkəzdən qaçdığı deyilirdi. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Salamat qalın.